İkinci bir yanaşma nöqəyi Yasəmənd Qaraqoyunlundan. Ermənidən çox ermənilik yapanlar. Bir Azərbaycanlının etnik kimliyini, milliyyətini dəqiq bilmirəm. Qədim erməni dövləti haqqında film çəkməsi Səbət Əsgəmbə oğlu ilə gedir. Bir oxuyuram. Bir Azərbaycanlının mütləqədə etnik kimliyini, milliyyətini dəqiq bilmirəm. Yeri yanlışəndə, Həmçisə Qəmbə Füzuli rayonunun Çürtlər kəndindəndir. Və şəxsən rəhmətli atası Yunus Qəmbərin də Çürt Yunus ləqəbi olubdu, həm onu tanı bilir. Ziyanlar əhlatanırlar ki, isa Qəmbərin etnik mənsubiyyətinədir. Şurda o məqayib deyil. Amma Azərbaycan dövlətinin maraqlarına xəyanət eləmək sadəcəcə xəyanətdir və cəzalandırılmalıdır. Xalq həşmiyətinin də Heydər Əliyev ötürülməsində isə qramları müstəqil olublar dostlar. Bir Azərbaycanlının etnik kimliyini, milliyyətini dəqiq bilmirəm. Qədim Erməni dövləti haqqında film çəkməsi, Erməni təbliğatına xidmət etməsi, Ermənilərlə son 100 ildə turan coğrafiyasının ürəyinə saplanmış 100 illik Ermənistan dövlətçiliyinin adını birləşdən yazmıram. Çünki biz Qərb Azərbaycanlılar İran Türk Cumhuriyyətini quranlar, İran bölgəsində Erməni dövlətinin varlığını qəbul etmirik və bu dövlətin Azərbaycanın qərl torpaqlarından silinməsini azoruyuruq. Savaş aparan Azərbaycan dövlətinə savaş meydanında arxadan vurulmuş zərbədir. Bu Azərbaycanın liberal kasmapolit qərbçi dairələrin apardığı Azərbaycan Ermənistanın sərhədlərinin pozuldu, İlemaliyev Ermənistanın beynəlxalq hüququ ilə tanınmış sərhədlərinə Təcavüz etdi təbliğatının davamı tərkib hissəsidir. Ermənistanı qorumaqdan başqa bir şey deyil. Bu qərbçi kaslapart Azərbaycanlılar etnik kimliyini bilmirəm. Həlal olsun yəsa məhə님. Niyə demirlər ki, Azərbaycanın qərb torpaqlarında Ermənistan dövlətinin qurulması və yerli Azərbaycanlıların soyu yığırma uğradılması beynəlxalq hüquqa zidddir? Azərbaycanın ərazi bütövlüyünün pozulmasıdır, sərhədlərin dəyişilməzlik prinsipinin pozulmasıdır. Ermənistan dövləti Azərbaycan torpaqları üzərində qurulub. Biz bu dövləti tanımırıq. Türkiyə və Azərbaycanı bir-birindən qoparmaq üçün qurulmuş bu Avropa Rus vəkalət dövlətçiliyi Türkiyəni şərqdən Yunanıstan, qərbdən Anadolu yarımadasında sıxışdırmaq, həbs etmək, Türkiyəni Türkiyestana Qafqaza girişinin qarşısını kəsmək üçün qurulub. Dostlar, lütfən paylaşın. Gözəl bir yazıdır bu yazı. Turanı parçalamaq üçün qurulub. Bunu şöyle deyim ki, vətənpərvərsən, yoxsa ki, müxalifət düşərgəsinin təmsil etdiyini iddia edən müxalifət mediyası Azərbaycan Ermənistan'a təcavüz etdi propagandası aparırsa, Azərbaycan dövlətini və əskərini Tulayisi ilə işğalçı adlandırırsa, bu buxarfətçilik deyil, düşmənçilikdir. Qərb maraqlarına xidmət etməkdir. Nədir Qərbin, Abederin marağı, Avropa Birliyinin marağı? Qarabağı Ermənistanla birləşdirmək. Türkiyənin şərqi Anadolu bölgəsində ikinci Qərbi Ermənistan dövlətini qurub şərqi Ermənistanla birləşdirmək. Xəzər, Qara dəniz, Ağ dəniz arasında böyük Ermənistan qurmaq, Türkiyəni Azərbaycanın bir dövlət kimi, coğrafiya kimi parça-parça deyib sərdən çıxartmaq, yox etmək. Nəger eləməli və müxalifət olmaq Erməni planına xidmət etmək, Erməni təbliğatına kömək etmək, Erməni işğallarına haqq qazandırmaqdan kəsdir. Müxalifət ola məvətənpərvər ol, millətini qoru, Azərbaycanın maraqlarına xidmət et. Düşmanın yox. Min təəssüf. Son illərdə belə kasmopolit Şuursuz müxalifətin propagandası Azərbaycan maraqlarına əleyhinə yönəlib. Azərbaycan Ermənistan təcavüz etdi, təbiqatı müxalifətçilik yox, düşmənçilikdir. Qədimdə Qafqazda Erməni dövləti olub, demək, film çəkmək Erməni varlığını bu coğrafiyaya qəbul etdirmək, şuurları həzm etdirmək, Ermənin siyasətində Ermərlərdən çox xidmət etmək haqq qazandırmaqdır. Rus imperiyasının qurduğu indiki Ermənistanın varlığına tarixi zəmin və əsas qazandırmaqdır və Ermənistanın Qarabağı Şərqi Anadolu'nu işğal etmək siyasətinə, müharibəsinə tarixi, siyasi haqq qazandırmaqdır. Bu xəyanətdir. 1-ci Qarabağ savaşında 20 min, 2-ci Qarabağ savaşında 3 minlərdən çox şəhidimizin ruhuna xəyanətdir və Azərbaycan Gəncəli Azərbaycan savaşının təbliğatını strategiyasını pus etməkdir. Heç etməkdir. Özü də Azərbaycanın Qarabağı erməni işğalından azad etməyə çalışdığı bir dörəmdə belə filmin yayılması Azərbaycanın ermənlər üzərində qazandığı hərbi, siyasi, diplomatik üstünlüklərinə zərbə vurmaq, kürəyinə xançər saplamaqdır. Bu sadəcə tarix haqqında film deyil, ermənlərin uydurduğu Arxağit dasna Ermənliyə xidmət edən tətbiqat vasitəsidir. Biz Qarabağ uğrunda, İrəvan uğrunda savaşarkən Ermənlər bu filmi gözümüzə soxacaqlar ki, bu torpaqlar bizim olub və bunu biz Ermənlər yox, siz Azərbaycanlılar özünüz demisiniz. Təftiş etmisiniz, Saqanbər nə oğlu ilkin kimi. Son illərdə Şumer, Mitanni, Hurrit, Hit Urartu, Quti, Media, Elam, səbəvi, Saka dövlətlərini Kürt dövləti kimi təqdim və təbliğ edən böyük propaqanda başlanıb. YouTube-da Amerika və İsrail Avropa dəstəkləri ilə yüzlərlə filmlər çəkilib və YouTube-da çoxsaylı kanallar gündə-gündüz saxta Kürt tarixçiliyindən və kimliyindən danışırlar. Bu kanallar o qədər yalanlar uydururlar ki, insan heyrət etməyə bilmir. Məsələn, Kürtlər Bir tərəfdən özlərinin İran dillər qrupunun alt qrupu İran dili Aryan hesab edirlər. O bir tərəfdən də Aryan İran köçənliyi olmadıqları qud olunmuş Şumer, Elam, Sak, Hattuşa, Urartu, Kuti və Mitanni dövlətlərinin Kürt dövlətlər hesab edirlər. Hurritləri və İskitləri Kürt tayfaları hesab edirlər. Beləcə fən yiyət olurmu? Fars-Pers tarixçiliyi də belə yalanlarla doludur. Köçlərin daha qədimlərini saplanmaq üçün iskitləri, sakları, hind-avropalı, İran kökenli qol adlandırırlar. Bu yalançı tələqarası qədimlik propaqandası Türk millətini Orta Doxu'dan silmək strategiyasına xidmət edir. Bu planın böyük Orta Doxu planının icrasından başqa bir şey deyil. Nə demək istəyirsiniz? Qafqazı, Azərbaycanı, Qarabağ endermənlərə mi verək? Anadolu, Azərbaycan, İraq indi Kürtlərə mi peşləşəcək? Nə demək istəyirsiniz? Satqınlar. Qədim Erməni dövlətləri, qədim Kürt dövlətləri, qədim Fars İran dövlətləri haqqında uydurma, mifik tarixi tədqiqatlar bilirsiz nəyə xidmət edir? Bu torpaqlar qədimdən Ermənilərin, Kürtlərin, Fars İran dillərinin olub. Siz tuşlar bu torpaqlara gəlməsiniz. Çıxın gedin burdan təbliğatına, düşüncəsinə xidmət edir. Bu 18-ci əsrdə Avropada James Parsonsun əsasını qoyduğu uydurma Hind-Avropa tarixi konsepsiyasının yarattığı ideologiya və strategiyadır. Bu ideolojiya görə Anadolu, İran, Qafqaz, Hind-Avropa çoxəhallıq xaqqlarının qədim vətənidir və kötəri türkslər bu torpaqlara gəlmədir. Avropalılar, İngilislər, Osmanlı, Qəcar, Babur dövlətimiz dövlətlərimizi bu Hind-Avropa konsepsiyalı strategiyası düşüncəsi dilo yasıla yıxdılar və elan midya coğrafiyasında saxtakarcasına İran adlandırdıqları platoda da bizim İranın deyil bizim İranın 7-ci və 20-ci əsrlərində dövlətçilik tarixləri olmayan farsları İran'da peçtunlara farslanda hakimiyətə gətirdilər. Qafqazda Erməni dövlətinin yaradılması, İraqda Suriyada Küd dövlətinin yaradılması da bu siyasətin davamıdır. Türklər, Türklər, içinizdəki xainlər sizin altınızı qazır, oyanın. Ya səman qarə oldu, xeyəzə sədaqət verir. Türklər, içinizdəki xainlər sizin altınızı qazır, oyanın. Qədimlərdə bu torpaqlarda kim olub, kim olməyə fikri təbiqatı bizi yolumuzdan döndürə bilməz. Qədimlər artıq bitmiş bir keçmişdir. İndi bu torpaqlarda biz varıq, Türklər. İndi bu torpaqların sahibi Türklər və bu bir reallıqdır. Bu torpaqları paylaşmayacağıq. Tarixi proses obyektivdir, lakin onun yozulması, şərhə dəyərləndirilməsi subyektivdir. Tarix bilicisi və dəyərləndirilməsi, alınan nəticələr strategiyalar üçün siyasi ideoloji bir silahdır. Bütün millətlər və kimliklər tarix düşüncəsindən doğulur. Ermənlərin əlinə bizi vurmaq üçün söz verdiniz. Ermənistan'a, Ermənliyə, Ermən təbliğatında xidmət edən 45 minindən çox sayt, yüzdəlerle filmlər, bədii ədəbiyyat, yüzdə də təşkilatlar, fontlar, diaspor və lobbi qurumları var. Erməni qatillərinin Qafqazda, Türkiyədə, Türküstanda və Çəküşdə görə Azərbaycan da 6 milyon türkü soyqırıma uğratmasını hans saytlar, fontlar, media qrupları, kino film sektoru, yazarlar, akademiklər yazdı? Hansı lobbi və diaspor faaliyyətlərində 6 milyon türkün qətliamını dilə gətirdi? Belə obyektiv tarixçisinizsə, bu qatil millətin qətliamlarını, vəhşiliklərini niyə filmlərə çəkmirsiniz? Kimə, hansı yüzə məqsədə xidmət edirsinizsə, Qəmbər. Həlal olsun, Yasəmxanım. Tarix nə qədər obyektiv olursa olsun, bir elm kimi nə qədər birtərəf olursa olsun, subyektivizmə xidmət edir. Belə ki, bütün millətlər və güclər Tarixdən, tarix prosesdən öz milli maraqlarına, strategiyalarına uyğun ideoloji əsaslandırmalar, konseptlər yaradırlar. Heç bir millətin tarixi obyektiv yazmayıb. Xüsusilə də Avropanın yazdığı dünya tarixi, cəfəngiyyat və uydurmadır. Çünki tarix bilgesinə Avropa sentrist baxış hakimdir. Erməni, fars, türk tarixilində obyektiv deyil, mifik, uydurmadır. Qədimlərdə Hindistanda Buğun çadaru və dravit, Türküşuşan, Aftalit, Gəznəvi, Babur, İraqda Şumer, Midanni, Akkad, Babil, Assur, Osbani, İranda Arat, da Manna, Media, Elam, Sərefki, Parfiya, Selcuklu, Qaraqoyunlu, Aqqoyunlu, Şəfəvi, Afşar, Qaza, Türkiyədə Troya, Frigiya, Lidiya, Urartu, Hattuşa, Bizans, İtaliyada Etrusk, Misirdə Dipti, Firavunlar Yunan pratomeylər, türk tulunilər, işxəlilər, məmlüklər, Suriyada Finiqiya, Ugaritlər, türk səciuqlar, Osmanlılar, İngiltərədə Brit, Kelt, Rusiyada Xazar, Qızıl Orda dövlətləri var idi. İndi nə deyək? Bu dövlətləri diriltmək bu mümkündürmü? Qədim Ermənistanı diriltməkdə məqsədiniz nədir? Azərbaycan dövlətini beynəlxalq aləmdə Ermənlərə qarşı mübarizədə tək silah eləmək şiddətlə qınıram. Niyə siz Qarabağ Azərbaycan-Ermənistan'a çevrilməsi, türk şəhər olan İrəvanın ermənləşməsi, Qərbi Azərbaycandakı yeri tuş əhərisinin soyqırımı və sürgün olunmasından film çəkmədiniz? Obyektiv tarixçilər və sözardıb eş. Bu yazı sadəcə Əsgəmbərin oğlu İlçin Əsgəmbərin çəkdik filmlə haqqında bir yazı deyil. Bu yazı öz oğluma yazdığım yazıdır. Bütövlükdə oğullarımıza, gənclərimizə ünvanlanmış yazıdır. Kitablıqda Azərbaycanın ermənlərə yönəlik təbliğatına həsr olunmuş yazıdır. Azərbaycanın içindəki qrupların, şəxslərin, partiyaların, media təmsilçilərinin ermənlərə qarşı təbliğatda buraxdıqları səhfləri önləmək məqsədilə yazılmış yazıdır. Xahiş edirəm, İsa Qəmbərlə görənilik linc etmə kampaniyasını dayandırın. Sabah bizim oğlumuzun nə edəcəyi, hansı səhfi buraxacağı bəlli deyil. Saqəmmər dostundur və çox gözəl əməkdaşlığımız var yenə də olacaq. Biz Qərb və Rus dəstəkçiləri ilə Bakıda qurulan Erməni Sentroqasp, Sentroqasp hökumətini, Qarabağda qurulan Erməni Artsaq dövlətçiliyini, Adana, Çuxurovada qurulması xəyal edilən Kilikiya Erməni dövlətini, Şərqi Anadoluda qurulmasına çalışılan Qərbi Ermənistanı, Cənub Azərbaycanın Urmiya bölgəsində qurulmasına cəhd edilən Şərqi Ermənistan dövlət xəyalını strategiyini yendik. İrəvan bölgəsində qurulan Ermənistan da yenəcəyik inşallah. Gözəl. Gözəl yazıdır amma yəhsəmin xanım kimliyini bildiniz bir adamı dost demək, müdafiə etmək də yaxşı bir nəticə verməz. Ehtiyatlı olun. Gedərəm səri qalın dostlar. Çox təəssüf ki, 2 dəqiqədə efirdən vaxt istifadə elədik. Hərkəniz halaləyiniz. Sabah səhər 21:00-da görüşmək ümid edirəm. Sağlıqla.